YouTube kanalımıza abone olun. Dekabrın 16'sında gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda ve Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər ve akşam bəzi yerlerde duman olacaq. Mülayim cənub-qərb küləyi, gündüz şimal küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-8, gündüz 9-12 dərəcə. Bakıda gecə 6-8, gündüz 10-12 dərəcə olacaq.